Adam buradan gedə bilər. Buradan belə bax. Belə yaxın olmağına baxma ya, buradan oraya gələcək. Həşə. Ha. Sən gələ məntiq hamı. Yəni. Yəni qoy video çəkirəm. Ay belə bax, ay belə bax, ay kəndi dağıtdı. Ay bizim işlərdir, maşallah, maşallah. Ha deyirəm, kəndi yerlə yəksən. Ön şeyə baxdım mən, şeydə var ki, lan Tovuzda da gedir. Tovuzda da gedir. İrəli dedi. Deyə düşən yerin tozuna bax. Dədə, nə edirlər, ələblər.